Alimlər gün ərzində daha çox oturaq həyat tərzi keçirənlərin sağlamlığı üçün lazım olan addımların sayını müəyyən ediblər. Tədqiqatçılar İngiltərədə yerləşən biobankda qeydiyyatda olan 72.174 nəfərin məlumatlarını araşdırıb. Onlar oturaq həyat tərzinin səbəb ola biləcəyi xərçəng, diabet və ürək-dəmar xəstəliklərinin qarşısını almaq üçün atılması lazım olan addımların sayını hesablayıblar. Onların fikrincə optimal addımların sayı 9.000 ilə 10.000 arasında olmalıdır. Araşdırma zamanı bu sayda addımı atan insanlarda ürək-damar xəstəlikləri riskinin 21%, vaxtından əvvəl ölüm riskinin isə 39% azaldığını müşahidə ediblər.